Bugün şəhid Rəcəb Heydəroğlu Qulamovun doğum günüdür. Bu münasibətlə Hacı Zeynalabdin qəsəbəsində şəhidin evi ziyarət olunub. Qeyd olunub ki, Rəcəbin cənnətdəki ilk doğum günüdür. 25 yaşlı Qulamov Rəcəb vətən müharibəsində böyük şücayət göstərib. Oktyabrın 1-də Murovdağ istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Cəmi 44 gün ərzində Prezidentimiz Müzəffər Ali Başkomandan İlham Əliyev həm döyüş meydanında, həm də informasiya məkanında mənfur işğalçının və onun havadarlarının illərlə hazırladıqları və həyata keçirməyə çalışdıqları xain planlarını boşa çıxartdı. Böyük səbir, təmkin və qətiyyətlə döyüş meydanında misilsiz hərbi zəfər qazandı. Erməni ordusunu darmadağın etdi. O bizim sevincimiz olub, əzizimiz olub, tək yeganə oğlan olub. Arzusu idi onun belə döyüşə gedməkdən. Çox arzusu var idi. Sizlara deyib də, deyib, mən gələcəm, anamdan müğayət olarsınız. Anamı tək qoymarsınız. Qardaşım mənlə yaxşı idi, mehriban idi, mənim arxa dayağım idi. Bundan sonra da həmişə arxa dayağım olacaq. Özü olmasa da, özü ölməyib. Yəni, şəhiddir mənim qardaşım, uca məqamə ucalıb mənim qardaşım. Rəcəb kimi gəldi, Rəcəb kimi də getdi. Rəcəb qutağım da büyüdü. Canım. O çox gözəl uşaq idi. Daha sonra Sumqayıt Şəhidlər Xiyabanında şəhidin məzarı ziyarət edilib, ruhuna dualar oxunub. Bəli, 44 günlük zəfər yürüşündə ölkəmizdəki xalq iqtidar ordu birliyi sözün əsl mənasında dəmir yumruğa çevrildi və işğalçının belini qırdı. Prezident İlham Əliyevin dəmir yumruğu tarixi ədaləti bərpa etdi. Bu vətən, bu torpaq mənimdir deyib, üstümdə viqarla gəzdi şəhidlər, əyninə qanından bir köynək deyib, düşmənin yolunu kəsdi şəhidlər. Qanların tökdülər vətən uğrunda, adın tarixə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.